Videonu izleyen herkesten videonu beğenip kanala abone olmağı xahiş edirik ve haberleri izleyerek fikirlerinizi rəy bölmesində qeyd edin. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan'ın 8 dekabrda baş tutacaq Bakı səfərinin gündəmindən bəzi təfərrüatlar məlum olub. Publikas xəbər verir ki, Azadlıq Meydanında vətən müharibəsinə həsr olunan paradda iştirakı nəzərdə tutulan Türkiyə Prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyev ilə birgə Qarabağda döyüşən qəhrəman əskərləri salamlayacaq. Erdoğan Qarabağda təhlükəsizliyin daimiliyində Türkiyənin Azərbaycana dəstəyini şəxsən təqdim edəcək. Paraddan sonra gündəm məsələ Türkiyə-Naxçıvan xətti olacaq. Dağlıq Qarabağ zəfərinin ən əhəmiyyətli qazancılarından biri olan Naxçıvan dəhlizinin qurulması və Azərbaycanla Türkiyənin quru yolunun birləşdirilməsi məsadakı ən əhəmiyyətli mövzudur. Türkiyə ilə Rusiya arasında imzalanan müqaviləyə uyğun olaraq atəşkəsin izlənməsi və nəzarət edilməli olan Türkiyə-Rusiya birgə mərkəzinin qurulması üçün lazım olan işlər davam etdirilir. Ox24.com xəbər verir ki, bunu Türkiyə Milli Müdafiə Nazirliyinin Mətbuat və İctimaiyyət Əlaqələr Şöbəsinin əməkdaşı Polkovnik Leytinat Nadidə Şəbnəm Aktop nazirliyin fəaliyyətləri və gündəmdəki vacib mövzularla bağlı keçirdiyi briefingdə deyib. Erməni işğalından azad edilmiş bölgələrdə qardaş ölkə Azərbaycanın qalib gələn ordusunun dəstək olmaq üçün minalar aşkarlama və məhv etmə qrupu, partlayıcı maddə aşkarlama və məhv etmə qrupları birgə ərazini minalardan təmizləməsi üzərində iş aparır. Bununla əlaqədar olaraq təlimlər keçirilir. Türkiyənin sevincdə və kədərdə bərabər olduğu Can Azərbaycanın haqlı davasında yanındayıq və əziz qardaşlarımıza bütün imkanlarımızla dəstək göstərəcəyik deyə Aktop əlavə edib. Rusiya, keçmiş Sovet Respublikaları ərazisində öz mövcudluğunu daim sübut etmiş bir ölkədir. İşğaldan azad olunan ərazilərə nəzarət zamanı da Rusiya amili nəzərə alındı. Rusiyanın Qarabağdakı erməni toplumuna qarşı nümayiş etdirdiyi münasibət bizim üçün də müsbət qarşılanmır. Lakin Azərbaycan həmin ərazilərdə öz mövcudluğunu bildirmək üçün kifayət qədər ciddi sənədlər imzalayıb. Bu sözləri redaktor Azad açıqlamasında hərbi ekspert Ramil Məmmədli deyib. O bildirib ki, Azərbaycan mərhələli şəkildə bütün potensialı ilə Qarabağ ərazisində öz mövcudluğunu reallaşdıracaq. Bununla da hər hansı bir problem olmayacaq. Ola bilər ki, insanlar Xankəndində Azərbaycan ordusunun mövcudluğuna şübhəli yanaşsınlar. Lakin narahatlığa heç bir əsas yoxdur. Azərbaycan dövləti dövlət qurumlara Qarabağda fəaliyyət göstərəcək. Çünki artıq orada status məsələsi də yoxdur. Hər hansı bir erməni müqəddəratına qulluq edən qurum da yoxdur. Bunların hər biri bizə onu deməyə əsas verir ki, Azərbaycan burada öz ərazi bütövlüyünü tam olaraq qəbul etdirəcək. Yaranmış problemlər də sonlanacaq. Bugün hüquq mühafizə orqanları tərəfindən Cəlilabad rayon icra hakimiyyətində əməliyyat keçirilib. Rayon icra hakimiyyətinin başçısı Namiq Zeynalov rüşvət alarkən həbs edilib. Qeyd edək ki, o, Azərbaycan Respublikası Prezidentinin Administrasiyasının Dövlət Nəzarəti Məsələləri Şöbəsinin müdiri Kərəm Həsənova yaxınlığı ilə tanınır. Ox24.com xəbər verir ki, bu məlumatı Unikal.org saytı yayıb. Türkiyənin İstanbul şəhərində PO istehsal sahələrinin icazəsiz çəkilişi zamanı saxlanılan jurnalistlər arasında Azərbaycanlı Aytaç Carçeyeva da olub. Ox24.com xəbər verir ki, bu barədə NTV telekanalı məlumat yayıb. Bildirilib ki, Türkiyə vətəndaşı olan Aytaç Carçeyeva Rusiya telekanalının əməkdaşıdır. Onun taliyindən xəbər yoxdur. Saxlanılandan sonra evində axtarış aparılıb və kompüteri götürülüb. Xatırladaq ki, Rusiyanın NTV telekanalının müxbiri Aleksey Petruşka, operator İvan Malişkin Türkiyədə casusluq şübhəsi ilə saxlanılıblar.
Son 2 ayda Azərbaycanda koronavirusu yoluxanların sayı kəskin artıb. Belə ki, yoluxanların sayı 4000-i, ölənlərin sayı isə 40-ı keçib. Bir neçə gün öncə keçirilən operativ qərargahın briefingində 2 həftəlik qapanmaya gediləcəyi ilə bağlı açıqlama verildi. Bu qapanmanın dekabrın 15-dən qüvvədə olacağı iddia edilir. Dekabrın 15-dən yenidən 2 həftəlik karantin rejimi sərtləşdirilə bilərmi? Bununla bağlı danışan deputat Müşfiq Cəfərov bildirib ki, 2 həftəlik sərt karantin rejimi tətbiq edilə bilər. Təəssüf ki, gündəlik yoluxmaların sayı azalmır. Əksinə, yoluxanların və ölənlərin sayında artım müşahidə olunur. Rəqəmlər 4300-4500 arasında dəyişir. İstənilən halda yoluxmaların sayında artım gözlənləndir. Soyuq havada bütün xəstəliklər baş qaldırır. Həmçinin xəstəliyin artması da koronavirusun aktivləşməsinə yol açır. Qarşıdan yeni il gəlir və insanlar bir-birinin evinə gedir. Bayramı birlikdə qeyd etmək üstünlüyü verirlər. Düzdür, virusa görə insanlar evdən kənara çıxmamağa çalışır. Ancaq yenə də belə hallar ola bilər. Restoranlarda da bayrama görə sıxlıq ola bilər. Hesab edirəm ki, karantin rejimini 15 gün sərtləşdirmək yaxşı olar. Amma yenə də iqtisadi tərəfləri mütləq şəkildə araşdırılmalıdır. Qapanmaya gediləndə iş yerləri bağlanılır. Ona görə də bu məqamlar da diqqətdə saxlanılmalıdır. 15 günlük qapanma yoluxanların sayının azalmasına səbəb ola bilər. Bugün yoluxmaların sayının azalmasına ehtiyac var. Demək olar ki, xəstəxanalarda yer yoxdur. Ermənistanın baş naziri Nikol Paşinyan Miğri dəhlizindən danışıb. Yeni Sabahaz xəbər verir ki, Paşinyan Bakı, Moskva və İrəvan arasında imzalanmış üçtərəfli bəyanatda Miğri və dəhliz sözləri yoxdur. Bəyanatda dəhliz sözü yalnız Laçınla bağlı hissədə keçir. Miğriyə gəldikdə burada dəhliz anlayışı yoxdur. Ancaq başqa bir məsələ var. Nəqliyyat infrastrukturunun blokadadan çıxarılması. Gələcəyə baxmaq istəyiriksə, iqtisadi həyatda yeni amillərin yaranma ehtimalı barədə düşünmək. Ermənistan-Rusiya və Ermənistan-İran dəmir yolunun bərpası iqtisadiyyatımızda əhəmiyyətli şəkildə dəyişikliyə səbəb olacaqmı? Məncə bəli. Məsələyə bu kontekstdə yanaşsaq görərik ki, mənzərə fərqlidir. Ancaq indi həll etməli olduğumuz daha vacib məsələlər var deyə Paşinyan əlavə edib. Baş nazir bildirib ki, hazırda Ermənistan-Azərbaycan sərhədində hər hansı gərginlik yoxdur. Müharibədən sonra əskərlərin yaşayış şəraiti ilə bağlı bəzi problemlər ortaya çıxıb. Hökumət hazırda bu problemin həlli ilə məşğuldur deyə o qeyd edib. Paşinyan Miğri dəhlizi barədə deyilənləri əslində bir qədər fərqli formada təqdim edib. Baş nazirin sözlərindən belə anlaşılır ki, İrəvan Ermənistan-Rusiya və Ermənistan-İran dəmir yol xəttinin bərpasına çalışır. Bu halda Naxçıvanla Azərbaycan arasında da quru yolunun açılması gündəmə gələcək ki, bu da Miğri vasitəsilə həyata keçirilə bilər. Digər tərəfdən üçtərəfli sazişdə SSR dövründə sərhədlər əsas götürülür. Eyni zamanda həmin dövrdəki kommunikasiya xətlərinin bərpa olunması nəzərdən keçirilir. Həmin dövrdə isə Miğri Naxçıvanla Azərbaycanı birləşdirən dəhliz rolunu oynayıb. Yeri gəlmişkən, bu Muxtar Respublika ilə Azərbaycan arasını birləşdirən yeganə dəhlizdir. Beləliklə, Paşinyan faktiki dolayısıyla bu məsələnin nəzdində keçirildiyinə ilham edib. Dekabrın 8-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi, gecəyə doğru bəzi yerlərdə çiskinli olacağı gözlənilir. Şimal şərq küləyə əsəcək. Milli Hidrometeorologiya Xidmətindən Oxu24.com-a verilən məlumata görə, havanın temperaturu Bakıda və Abşeron yarımadasında gecə 4-6, gündüz 7-9 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək 772 mm civə sütunu, nisbi rütubət gecə 70-80, gündüz 50-55% təşkil edəcək. Azərbaycanın rayonlarında ara bir yağış, dağlıq ərazilərdə qar yağacağı, gündüz əsasən yağmursuz keçəcəyi gözlənilir. Ayrı-ayrı yerlərdə duman olacaq, şərq küləyə əsəcək. Havanın temperaturunun gecə 0-5, gündüz 6-9 dərəcə isti, dağlarda gecə 3-8 dərəcə şaxta, gündüz 3 dərəcə şaxtadan 2 dərəcəyədək isti olacağı gözlənilir. Tibbi meteoroloji proqnoz. Dekabrın 8-də Abşeron yarımadasında iqlim normasına yaxın temperatur rejimi, meteoroloji amillərin zəif və mülayim tərəddüdü gözlənilir ki, bu da metro həssas insanlar üçün əsasən əlverişlidir.